Rəşad Sadıq o vaxtda o qədər çox şey yazıb göstərmək olar ki, bilmirsən hardan başlayasan. Az qalan müstəqil Azərbaycan futbolunun hər anında var bu ad soyad. Kənardan çox zəhimli görünür, lap qaydasız döyüşçülər kimi. Формат 3-5. Так довольно уверенно огрызается, ушел в защиту. Yox, ən yaxşısı onu sərkərdəyə bənzədək. Milli komandamızın, futbolumuzun sərkərdəsi. This is Sparta! Yeri gələndə məsləhət verər, yeri gələndə acıqlanar, özü səhv edəndə isə bunu qəbul edər və düzəltməyə çalışar. Azərbaycanda az qala həmişə kapitan olan Sadıqov, özünü aparmağı bacaran və futbolumuzda hələ də problem kimi qalan danışıq qabiliyyəti olan birisidir. Rəşad Sadıqov futbolumuzda Peraşki dövründən milyonlar dövrünə keçidi uğurlu keçənlərdəndir. Sadıqov bir neçə dəfə ölkə xaricinə də yollanıb. Kayseri Spor, Kocaeli Spor və Eskişehir Spor kapitanımızın zaman-zaman top qovduğu klublardır. Özü də o bu klublarda heç də sonuncu olmayıb. O zaman futbola baxan kimi dindirsən, Hans Jürgen Gedenin məşqçi olmadığını, Neftçinin yıxdığını deyər. Haqlıdırlar, amma mənə görə Gedeyə Azərbaycan futboluna verdiyi tövbəyə görə təşəkkür düşür. Əgər Almanyalı o zaman başda Rəşad Sadıqov olmaqla Elnur Allahverdiyev Rəşad Sadıqovu qovmasaydı, biz Rosenburgu məğlub edən Avroliqanın playoffuna qədər irəliyən Qarabağı görməyəcəkdik. Bir zaman Rəşad Sadıqovun adı bütün Türkiyədə əzbər olmuşdu. Təbii ki, söhbət Bakıdakı Türkiyəyə vurulan qoldan gedir. Bizim iyi kullanan bir oyuncu. Top yerden sektiği gol oldu. Adam adama oynamanın zararları. İki aldırış koşuyor. Pozisyon. Volkan uzanıyor. Amel Guliyev ve Nadirov. Direncini arttırıyor rakibimizi. İkisi birden atladı. Rashad Sadıqov en son dokunan oyuncu oluyor. Alan savunması yapsak bunları yemeyiz. O zaman bir lakap da kazanmıştı. Türkiye'ni yıkan adam. Şimdi çok konuşuldu bu. Yani benim de bu kadar şişirmesini istemiyorum. İki gün önce oldu maç. Artık unutmuşum çünkü kulübümüzde tam başka bir hava var. Zorun durumdayız. Kritik maça çıkacağız. Məşhur olaraqda şayələr hər zaman bol olur. Sadıqov haqda bu günə qədər təsdiqlənməyən xəbərlərin də məğzi geniş deyil. Filan komanda ilə oyunda start heyətini Rəşad müəyyənləşdirir. Filan futbolçunu döymək istəyib. Yenə də Rəşad. Filan oyunçunun oynayacağını, filanın oynamayacağını o deyir. Kim? Rəşad Sadıqov. Hakimləri hər zaman təsir altına sala bilir. Yenə də kim olar? Rəşad Sadıqov. Bütün bunlara baxmayaraq, Rəşad Sadıqov artıq bir simvoldur. Kariyerasını hələ bitirməmiş simvol. Azərbaycan futbolunda isə simvollar çox azdır. Onun kimi futbolçuya, liderə, hər mənada müdafiəçiyə ehtiyacımız var. Ещё хочу добавить тому, что вот Самедов сказал, что вот они так уверенно говорят в интервью, да, мы их завтра на поле накажем. Просто жаль, что мы с ним встретимся на поле и встретимся в другом обстановке. Вот это за слово наказание, я ему показал бы, как мы за эти слова наказываем. Просто неприятно на самом деле. И очень вас прошу, чтобы больше ему не задавали вопросы, что ты как-то азербайджанец, как-то... Я его не Самедов, Александр буду назвать после этого. Как-то неприятно вот эти все высказывания.